Videoda torpaqlama sistemleri hakkında danışacağım. Energetikada bu sistem əsas hissələrdən biridir, vacib məsələdir. Elektrik qurğuların, avadanlıqların, dəzgahlar mütləq bir mənalı şəkildə torpaqlanmalıdır. Bu insan təhlükəsizliyi üçün vacib şərtlərdəndir. Torpaqlama sistemlərinin adlarını görürük. TNC, TNS, TNCS, IT, TT. Bu torpaqlama sisteminin başa düşmək üçün ilk növbədə bu hərflərin mənalarını bilmək lazımdır. Bu birinci hərf T. T torpaqlanma mənbəyinin yerə birləşməsini göstərir. Yəni biz bir şəkildə baxaq. Bu qida mənbəyidir, yarım stansiyadır. Görürsünüz ki, bunların neytralı yerlə birləşir. Bütün sistemlərdə biz bunu halı görürük. Yalnız IT sistemində bu fərqli şəkildə yerlə birləşdirilib, müqavimət verilib, bundan sonra torpaqla birləşdirilib. Ümumiyyətlə, biz avadanlıqların üstündə belə həftləri görürük. N. Bu sıfır işçi məftilidir. Yəni bizim nol kimi tanıdığımız məftildir. P mühafizə məftilidir. P torpaqlama. Əgər burada pen görsək, pen yəni o deməkdir ki, nolla işçi məftili ilə sıfır mühafizə məftili birlikdə gəlir. Biz burada bu sxemdə görürük. Stansiyadan çıxır, bunlar birlikdə gəlir. Pen kimi bizim evə daxil olur. Burada görürsünüz ki, bu sistemdə TNC sistemində isə bu məftillər ayrı gəlir. Yalnız bu 400 voltda bunlar birləşdirilir. Stansiyadan isə bunlar bir yerdə çıxırlar. IT sistemində və TT sistemində isə 4 məftilli sistemdir. ABC fazları və 0 işçi məftili gəlir. Burada torpaqlamayı isə yalnız avadanlıqdan fərdi şəkildə götürülərək yerlə birləşdirilir. Qida mənbəyi bu N. N hərfi sıfır, bildiyimiz kimi sıfır işçi məftilidir. İkinci hərf bu N-lər göstərdiyimiz bu şəkildə ikinci hərf binaya daxil olan, bizim evə daxil olan məftilin daxil olur və burada avadanlıqların torpaqlanmasının xarakterini, nolun xarakterini göstərir. Qida mənbəyi, yəni bu daha loru dildə başa salın, bu korpusunun, avadanlıqların, soyuducunun, paltarı yuyanın, su qızdırıcının korpusu birləşdirilməsinin xarakterini göstərir. T qida mənbəyi T qida mənbəyinin, yəni dediyim bu korpusa bağlanma, T qida mənbəyinin torpaqla birləşməsinin xarakterindən asılı deyildir. N neytral, N hərfi neytral, yəni sıfır, qurğularının cəryan mənbəyinin korpusuna bağlanır. İkinci hərflər, burada gördüyümüz biz ikinci hərfləri görürük, C, S, C, T hərfləri isə bu P-nin, E-nin, P-nin, E-nin və P-nin xarakterlərini göstərir. Yəni biz burada P görsək, biləcəyik ki, burada sistem TNC sisteminə bağlanıbdır. Yəni P onu göstərir. P-n isə, bu S işarəsi isə deməli, bu məftillərin ayrı-ayrılıqda gəldiyini göstərir. Burada biz TNC sistemini görürsünüz. 5 məftillidir. Yəni A, B, S fazları, neytral və torpaqlama. Yəni biz bu adları oxumaqla evimizin, şitlərin hansı sistemdə birləşdiyini başa düşüb və buna görə hərəkət edəcəyik. Yəni torpaqlama vacib məsələlərdən biridir. Bunu üstündən keçmək, onu saymaz yanaşmaq mümkün deyildir. Yəni bu hər ilk növbədə insan sağlamlığı üçün, insan təhlükəsizliyi üçün əsas şərtlərdən biridir. Diqqətinizə görə çox sağ olun.